Bu tarixi məsələdir. Bu ümummilli məsələdir və burada hansısa əlverişli görünə biləcək nailiyyət dalınca qaçmaq lazım deyil. Biz məsələni köklü şəkildə həll etməliyik, bir dəfəli həll etməliyik, ərazi bütövlüyümüzü, suverenliyimizi tam bərpa etməliyik ölkəmizdə. Separatizm yuvası qalmamalıdır və əgər bizim nəslimizə bunu etmək nəsib olmasa, elə gənc nəsil yetişdirməliyik ki, 20 ildən sonra, 30 ildən sonra, 50 ildən sonra onlar gəlib bunu etsinlər. Bax, əsas məsələ buydu. Və əlbəttə ki, hamımız xoşbəxtdik ki, biz bu tarixi günləri gördük, yaşadıq və bu tarixi zəfər Azərbaycan xalqının, dövlətinin tarixində əbədi qalacaq.